Salam, hər vaxtınız xeyir olsun müəllimlər. Bugünkü dərsimiz illik və gündəlik planlaşdırmadır. Planlaşdırma nədir? Planlaşdırma müasir dövrdə biz nəticədən planlamadan istifadə edərək tətbiq etdiyimiz bir planlaşdırma növüdür. Nəticədən planlama nədir? Biz bu nəticədən planlama zamanı müvafiq ardıcıllıqdan istifadə edərək planlaşmamızı qururuq. Necə qururuq? Əvvəlcə təlim nəticələri müəyyənləşdiririk. Daha sonra nəticələrə çatmaq üçün qiymətləndirmə üsul və vasitələrini hazırlayırıq, seçirik və həmin nəticələrə çatmağa xidmət edən fəaliyyətləri seçirik. Bizdə bu yanaşma nə oldu? Nəticədən planlama yanaşması. Bu yanaşmadan biz həm illik planlaşdırmada, həm də gündəlik planlaşdırmada istifadə edirik. İllik planlaşdırmanın bir başqa adı perspektiv planlaşdırmadır. Gündəlik planlaşdırmanın isə bir başqa adı isə cari planlaşdırmadır. Gəlin baxaq görək, indi nəticədən planlamada biz nədən istifadə edirik? Dərsin əvvəlində ilk öncə təlim nəticələrini müəyyənləşdiririk. Təlim nəticələrinə uyğun qiymətləndirmə hansı üsul və vasitələrdən istifadə edərək şagirdləri qiymətləndirəcəyimizi aydınlaşdırırıq. Daha sonra həmin qiymətləndirməyə, həmin nəticələrə çatmaq üçün biz fəaliyyətlər seçirik. Burada görürsünüz müəllimlər, ox işarəsindən göstərilib. Deməli, fəaliyyətlər qiymətləndirməyə, qiymətləndirmələr isə təlim nəticəsinə daxildir. Yəni hər ikisi təlim nəticəsindən asılıdır. Burada gördüyünüz kimi dərsin əvvəlindən dərsin sonuna yox, dərsin sonundan dərsin əvvəlinə, yəni geriyə doğru planlaşdırılıb. Dərsin əvvəlində də təlim nəticəsini qoyuruq və sonda da biz təlim nəticəsinə çatmış olmalıyıq. Təlim nəticələri nədir? Təlim nəticələri dərsin sonunda şagirdin hansı bilik və bacarıqlara sahib olacaqları haqqında nəticələrin əvvəlcədən müəyyənləşdirilməsidir. Qiymətləndirmə nədir? Burada qiymətləndirmə nə olur? Şagirdlər öyrənməsi hansı üsul, hansı informasiyalardan əldə etməklə qiymətləndirilir və yaxud da planlaşdırmada müəllim nəyə əsasən müəyyənləşdirəcək ki, şagirdlər nə öyrənib, nələri bilir, nəyi bacarır. Burada müəllim formativ qiymətləndirmə üçün hansı üsul və vasitələrdən istifadə edəcəyini qərarlaşdırır. Öyrənmə fəaliyyəti nədir? Öyrənmə fəaliyyəti də müəllim şagirdlərin verilmiş təlim nəticələrinə çatmaları üçün etdikləri fəaliyyətlər nəzərdə tutulur. Yəni tapşırıqlar, üsullar, iş formaları nəzərdə tutulur. Müəllim hansı iş formasından, hansı üsullardan, hansı metodlardan istifadə edəcəyini, öyrənmə mühitini necə quracağı ilə bağlı məsələlər öyrənmə fəaliyyətlərində öz əksini tapır. Biz ilk öncə baxmalıyıq, görək ən çox müəllimlər istifadə etdiyi nədir? Gündəlik planlaşma. Gəlin baxaq görək, gündəlik planlaşma nədir? Gündəlik planlaşma bizə nə üçün lazımdır və gündəlik planlaşmanı biz necə aparırıq? İlk öncə müəllimlər, biz müəllim olaraq dərs planını yaxşı keçmək üçün, dərsimizi məqsədə uyğun etmək üçün, arzu olunan məqsədlərə çatmaq üçün biz dərsin gündəlik planlaşdırmasından istifadə etməliyik. Gündəlik planlaşdırma bir növ müəllimlərə bələdçi rolunu oynayır. Yəni, gündəlik planlaşdırma müəllimlərə sanki bir yol xəritəsidir. Yol xəritəsi çəkir, müəllimlər də həmin xəritə ilə irəliləyir və dərsin sonunda dərsin məqsədinə çatmış olur. Biz dərsin məqsədi nədir? Əvvəlcə dərsin məqsədini qoymalıyıq. Daha sonra qiymətləndirmə üsul və vasitələri seçməliyik. Məqsədə çatmaq üçün dərs zamanı görüləcək işlər və fəaliyyətlər barədə biz dərs planında qeyd etməliyik. Deməli, bu mərhələləri götürsək, tədris planı demək ki, 3 mərhələdən ibarət bir fəaliyyətdir. Bu fəaliyyətdə biz birinci mərhələdə nə edirik? Dərsdən əvvəl baş verən hazırlıq və planlamamızı aparırıq. İkinci mərhələdə dərs zamanı baş verən sinfin idarə olunması, öyrətmə və öyrənmə prosesini qururuq. Üçüncü mərhələdə isə artıq biz sonda şagirdləri qiymətlendiririk. Bəs biz dərsi niyə planlamalıyıq? Nə üçün planlamalıyıq? Ona görə ki, müəllim şagirdlərə dərsdə nəyi, necə öyrədəcəyi haqqında aydın bir fikir verməlidir. Problem yarada biləcək məsələlər haqqında qabaqcadan düşünə bilməlidir ki, müəllim hər hansı bir problem baş verəndə onun qarşısını alsın. Hədəfə çatmaq üçün müəllimə sanki bir bələdçi rolunu oynayır. Müəllimin işini asanlaşdırır. Müəllimin bir dərs planı olanda artıq müəllim auditoriya qarşısında çıxış edir və həyəcanı olmur. Həyəcanı azalır. Dərsin planlaşdırılması zamanı biz bəzi vacib məqamları, məqsədləri nəzərə almalıyıq. Bunlardan biri, dərsin məqsədini aydın şəkildə anlaşılacaq formada şagirdlərə çatdırmalıyıq, müəyyənləşdirməliyik. Formativ qiymətləndirmə üsullarını müəyyənləşdirməliyik. Sonra fəaliyyətləri dərsin məqsədinə uyğun seçməliyik. Tapşırıq olsun, suallar olsun.
iş formaları olsun, iş üsulları olsun vesaire. Biz onu dərsin məqsədinə uyğun əvvəlcədən dəqiq hazırlamalıyıq. Dərs zamanı fəaliyyətlərin müxtəlif öyrənmə tipinə sahib şagirdlər üçün biz uyğun etməliyik. Yəni differensiallığı təmin etməliyik. Və gündəlik planlaşdırmada bəs nələr öz əksini tapmalıdır? Nəyi qeyd etməliyik gündəlik planlaşdırmada? İlk öncə reallaşdırılması nəzərdə tutan alt standartlar yazılmalıdır. Birinci sırada biz alt standartımızı yazmalıyıq. Daha sonra dərsin məqsədi. Dərsin məqsədi nədir? Bir növ təlim nəticələridir. Sonra biz təlim nəticələrini əvvəlcədən müəyyən etməliyik. Bu dərsin məqsədinə çatmaq üçün biz qiymətləndirmə meyarları, metod və vasitələri seçməliyik. Dərsin məqsədinə uyğun öyrənmə fəaliyyətləri, iş üsulları, iş formaları və s. istifadə olunacaq resursları dərsin gündəlik planlaşdırmasında biz qeyd etməliyik. Bəs qiymətləndirmə nədir? Qiymətləndirmə odur ki, müəllimlər, biz şagirdin məqsədə çatıb çatmadığını, təlim nəticələrinə nail olub olmadığını, nə ilə və necə ölçə biləcəyimiz, qeyd etməyimiz barəsində biz qiymətləndirmədə onu qeyd edirik, təsvir edirik. Qiymətləndirmənin məqsədi nədir? Şagirdlərin təlim nəticələri ilə nisbətdə nəyi öyrənib mənimsədiklərini müəyyənləşdirməkdir. Biz qiymətləndirməni apararkən qoyduğumuz təlim nəticəsində göstərdiyimiz fəaliyyətə uyğun qiymətləndirmə aparmalıyıq. Yəni biz təlim nəticəsində nəyi qeyd etmişiksə, ona uyğun da qiymətləndirmə aparmalıyıq. Başqa mövzunu, başqa təlim nəticəsinə uyğun qiymətləndirmə aparmaq olmaz. Əgər dərsdə deyək ki, biz şagirdin düzgün durğu işarələrini öyrənməlidir təlim nəticəsini qoymuşuqsa, biz şagirdləri yoxlayarkən onların durğu işarələrini düzgün qoyulub qoyulmadığına əsasən qiymətləndirmə aparmalıyıq. Şagirdlərin nəyi öyrənib mənimsəli olduqları gözləntilər şəklində ifadə etdikdən və gözləntilərin necə qiymətləndiriləcəyi təyin etdikdən sonra təlim fəaliyyətlərinə diqqət ayırmaq lazımdır. Öyrənmə fəaliyyətləri nədir? Öyrənmə fəaliyyətləri təlim fəaliyyətlərinə qoyulan təlim nəticələrinə çatmaq üçün görülən işlərdir. Görülən işləri təsvir edir. Qiymətləndirmədə olduğu kimi təlim fəaliyyətində də təlim nəticələrinə uyğun şəkildə həyata keçirilməlidir. Müəllim mövzu və məzmununa uyğun olaraq sinif fəaliyyətlərini, bütün sinif, kiçik qruplar, fərdi iş, cütlərlə və s. əvvəlcədən qərar verməklə təlim fəaliyyətini qurmalıdır. Bu zaman o, dərsin məqsədinə uyğun iş üsulları, iş formaları seçməlidir. Bəs baxaq görək müəllimlər, təlim nəticəsi nədir? Biz bayaqdan danışırıq təlim nəticəsi haqqında. Gəlin indi baxaq görək, təlim nəticəsi nədir? Təlim nəticəsi, biz gündəlik dərsi planlaşdırarkən bizim ilk işimiz nə olmalıdır? Təlim nəticələrini müəyyənləşdirmək. Təlim nəticələrini biz effektiv şəkildə müəyyənləşdirməliyik. Bu elə olmalıdır ki, biz onu şagirdlərə aydın şəkildə çatdırmalıyıq, spesifik şəkildə çatdırmalıyıq. Təlim nəticələri şagirdlərə dərsin əvvəlində bildirilməlidir. Əvvəlcədən şagirdlərə elan olunmalıdır ki, ay uşaqlar, biz dərsin sonuna qədər bu təlim nəticələrinə çatmalıyıq. Təlim nəticələri şagirdlərə elan edilməsi fəaliyyətlərin məqsəd yönlü olmasına, qiymətləndirmə meyarlarının müəyyənləşdirilməsinə və təlim fəaliyyətinin qiymətləndirilməsinə böyük köməyi olur. Dərsin uğurlu keçməsi üçün biz bir sözlə təlim nəticələrini müəyyənləşdirməliyik və əvvəlcədən şagirdlərə çatdırmalıyıq. Təlim nəticələrini müəllimlər biz müəyyənləşdirərkən həmişə dinamik feillərdən istifadə etməliyik. Dinamik feillər nədir? Bu adətən idrak taksonomiyasının mərhələlərinə uyğun olan feillərdən istifadə olunur. Məsələn, deyək ki, izah edir, şərh edir, xatırlayır, sadalayır və yaxud da tətbiq edir, təqdimat hazırlayır. Yəni biz taksonomiyanın mərhələlərinə uyğun hansı feillər görürüksə, həmin feillərdən istifadə etməliyik. Yəni stativ feillərdən istifadə etmək olmaz. Stativ feillər hansılardır? Bilir, bacarır, görür, yazır, öyrədir. Bir də müəllimlər təlim nəticələri şagirdin nailiyyətinə yönəlməlidir. Müəllimin fəaliyyətinə deyil, şagirdin fəaliyyətinə yönəlməlidir. Müəllimin fəaliyyətinə yönəlmiş təlim nəticəsi necə ola bilər? Deyək ki, müəllim deyir ki, esse R yazır, essenin giriş hissəsini yazmağı öyrədir. Burada görürsünüz, öyrədir. Öyrədir nədir? Burada biz müəllimin fəaliyyətinə istinad edirik. Bu müəllimin fəaliyyətidir. Amma təlim nəticəsi şagirdin fəaliyyətinə yönəlmiş olmalıdır. Deyək ki, essenin giriş hissəsini yazır, məsələni həll edir, vətənpərvərlik hissi nümayiş etdirir. Yəni, təlim nəticələri bir sözlə şagirdin fəaliyyətinə yönəlmiş olmalıdır. Bəs təlim nəticələrini müəllimlər baxaq görək, nədən istifadə edərək müəyyənləşdiririk. Burada görürsünüz, smart texnikası var.
Öncə onu deyim ki, müəllimlər müasir dövrdə təlim nəticəsinin hazırlanması üçün SMART planlamasından, SMART texnikasından istifadə olunur. SMART texnikası nədir? SMART yəni S hərfi ilə başlayan birinci təlim nəticəsi spesifik olmalıdır. Təlim nəticələri düzgün müəyyənləşdirilməlidir. Dəqiq və aydın formada ifadə olunmalıdır. Dərsin sonuna da hansı bilik və bacarıqları əldə olunacağını əks etdirməlidir. M hərfindən başlayan nədir? Məsələn, deyək ki, təlim nəticələri ölçülə bilən olmalıdır. Təlim nəticəsi elə müəyyənləşdirilməlidir ki, nəzərdə tutulan bilik və bacarıq qiymətləndirilə bilsin. Yəni, ölçülə bilən olmalıdır. A hərfi burada əldə oluna bilən, yəni qoyulmuş hədəfə çatmaq asan, nə asan olsun, nə də çətin olsun. Burada məqsəd normadan bir qədər çətin, şagirdin çalışaraq əldə edə biləcəyi səviyyədə olmalıdır. Yəni nə çox asan olmalıdır, nə də çox çətin olmalıdır. R hərfi burada yazıb realistik, yəni real imkanlar nəzərə alınmalıdır. Yəni təlim nəticələri mövcud resursları, öyrənmə mühitini nəzərə alaraq realistik, ağlabatan şəkildə çıxarılmalıdır. T da odur ki, yəni müəyyən vaxt müddətinə, burada vaxt müddəti nəzərə alınmalıdır. Təlim nəticələri hər hansı bir müddətdə əldə olunduğunu göstərərək xüsusi bir vaxt təyin edilməlidir ki, burada məqsədə çatmaq üçün lazım olan addımların atılmasına kifayət qədər vaxt olsun. Dərsin təlim nəticəsini müəyyənləşdirərkən və yaxud da hazırlayarkən tez-tez səhvlər olur. Tez-tez edilən bəzi səhvlər olur. Bunlar hansı səhvlərdir? Bir dərs üçün həddindən artıq sayda təlim nəticəsi yazılmalı deyil. Təlim nəticəsi şagirdlərə əvvəlcədən bildirilməlidir. Daha sonra təlim nəticəsi çox mürəkkəb olmamalıdır və burada əsas diqqət yetiriləcəyimiz məqam odur ki, feillərin stativ olması. Yəni feillər dinamik feillərdən istifadə olunmalıdır, stativ olmamalıdır. Bir də müəllim mərkəzli olması, yəni müəllim şagirdin nə öyrənəcəyinə deyil, özünün nə edəcəyinə köklənməməlidir. Şagirdin nə öyrənəcəyinə köklənməlidir. Bir dərs üçün həddindən artıq sayda təlim nəticəsi çıxarılması nədir? Yəni burada biz dərs müddətində, biz 45 dəqiqədə biz reallaşdıra biləcəyimiz sayda təlim nəticəsi yazmalıyıq, çıxarmalıyıq. Bu 2 və 3 dənə də ola bilər, 1 dənə və yaxud da 2 dənə də ola bilər. Məcbur deyil ki, bizim 4 dənə məzmun xəttimiz varsa, biz ona uyğun 4 dənə, 5 dənə təlim nəticəsi çıxardaq. Bir dərs ərzində nə qədər reallaşdıra biliriksə, o qədər də təlim nəticəsi yazılmalıdır. Şagirdlərə təlim nəticəsi əvvəlcədən bildirilməlidir. Dərsin əvvəlində elan etməliyik ki, şagirdlər sonda hansı bilik və bacarıqlara yiyələnməlidir, o haqda məlumatlı olsunlar. Bir də təlim nəticəsini çox mürəkkəb yazmamalıyıq ki, şagirdlər bu təlim nəticəsini oxuyarkən onlar üçün aydın olsun. Onlar qiymətləndirmə meyarlarını oxuyarkən, başa düşərkən çətinlik çəkməsinlər. Yəni mürəkkəb olmamalıdır, sadə, anlaşıqlı və aydın olmalıdır. Feillərin stativ olması, bayaq da dediyimiz kimi, biz təlim nəticəsini yazarkən dinamik feillərdən istifadə etməliyik. Bilir, bacarır, görür və yaxud da yazır, öyrədir. Belə sözlərdən istifadə etmək olmaz. Bir də müəllim mərkəzli olması, yəni biz təlim nəticəsini şagirdin nə öyrənəcəyinə yönəltməliyik. Müəllimin nə keçəcəyinə deyil. Sonda gəlirik qiymətləndirmə meyarlarının çıxarılması. Qiymətləndirmə meyarları müəllimlər təlim nəticələrinə uyğun çıxarılmalıdır. Qiymətləndirmə meyarları qiymətləndirmə prosesində mühüm bir addımdır. Şagirdin işini qiymətləndirmək, qiymətləndirmə prosesinin ardıcıllıq və ədalətliliyi təmin etmək üçün aydın və şəffaf çərçivənin, yəni qiymətləndirmə rubrikinin hazırlanmasında əsas rol oynayır. Qiymətləndirmə meyarı hazırlanarkən bəzi xüsusiyyətlər nəzərə alınmalıdır. Bu uyğunluq prinsipidir, aydın və spesifik olmalıdır, ölçülə bilən olmalıdır və effektiv qiymətləndirilə bilən olmalıdır. Uyğunluq nədir? Biz qiymətləndirmə meyarında hansı alt standartı, hansı təlim nəticəsinə uyğun qiymətləndirmə yazmışıqsa, ona da uyğun qiymətləndirmə aparmalıyıq. Yəni ki, əgər təlim nəticəsi toplama və çıxmaya aid məsələləri həll etməsini tələb edirsə, o zaman biz qiymətləndirmə meyarlarında şagirdlərin toplama və çıxma ilə bağlı sadə məsələləri nə dərəcədə həll etdiyini ölçməliyik, qiymətləndirməliyik. Başqa təlim nəticəsini başqa verib, qiymətləndirməni də başqa mövzuda aparmaq olmaz. Aydın və spesifik olmalıdır. Yəni qiymətləndirmə meyarları aydın və dəqiq şəkildə müəyyən edilməlidir. Həm müəllimlər, həm də şagirdlər üçün asan başa düşülən olmalıdır. Tədris müddətində onlardan nə istənildiyini, nələrin gözlənildiyini aydın şəkildə şagirdlərə
çatdırmalıdır. Sonra qiymətləndirmə meyarı bir də ölçülə bilən olmalıdır. Yəni ölçülə bilən deyəndə meyarları elə hazırlamalıyıq ki, nəzərdə tutulan təlim fəaliyyətini müşahidə etmək, dəyərləndirmək mümkün olsun. Bunun üçün də biz nə etməliyik? Meyarlar hazırlayarkən Bloom taksonomiyasının feillərindən istifadə etməliyik. Həmin feillər təlim fəaliyyətlərinin səviyyələrini müəyyənləşdirərək aydın gözləntilər ifadə edir ki, bu da şagirdlərin idraki inkişafını izləməyə imkan verir. Effektiv qiymətləndirmə prosesi isə burada qiymətləndirmə meyarları şagirdin işini dəyərləndirmək, onların inkişafına yönəlik konstruktiv rəy bildirmək üçün əsas rol oynayır. Şagirdlərlə əks əlaqə prosesinin meyarlara əsasən qurulması onlara öz güclü tərəflərini, təkmilləşdirməli olduqları məqamlar haqqında aydın fikirlər vermə imkanı olur. Nəhayət, meyarlar şagirdlərə öyrənmə prosesinin əvvəlində paylaşılmalıdır. Çünki şagirdlər dərs zamanı necə qiymətləndirəcəkləri ilə bağlı məlumatlı olsalar, prosesi daha şüurlu şəkildə yanaşırlar. Müəllimlər şagirdləri necə qiymətləndirəcəyini bir növ sir kimi saxlasalar, artıq şagird də bütün dərsdə bu məqamlarda aktiv olmayacaqlar. Ona görə çalışaq ki, meyarları dərsin əvvəlində şagirdlərə çatdıraq. Bu da oldu planlaşdırma haqqında məlumatlarımız.